Ak saçlara değdi gözüm. Ak saçlara değdi gözüm. Böyle baktı yavrum bana, baktı kızım. Müslümanla dindi saz. Bu ne kardır, bu ne boram, doğrudan mı kocalar? Öten günler dönmez geri. İndi budur pilleleri. Mən erirəm aram aram, doğurdam koca yaram. Ay aman ey, ay canım ey, ay ay ay. Nigar xanım var ol. Alqayt müəllim yazır ki, ay Kərim müəllim, qəm kədər əlindən qocalır insan. Kişilik qocalmır, qeyrət qocalmır. Ömrün sona yetən qartal ömrüdür, dağlarda qıy səsi, heyrət qocalmır. Ömrün baharında qış ağarsa da, torpaq qırov tutub daş ağarsa da, yaş 80-ə çatıb ay Kərim əlim baş ağarsa da, ürəkdə dəyanət, sürət qocalmır. Ürəkdə dəyanət, sürət qocalmır. Sürət qocalmır. Eşk olsun, Allah sizlərə var eləsin. Cavallığın məhəbbəti eşkinə, ağarmayna ay saçlarım amandı. Əhdi peyman düzülü qarın eşkinə, ağarmayna ay saçlarım amandı. Elə bildim dağ başını qaralıb, ayaz vurub yarpaqları saralıb. Gələcəklər şar yamar qocalıb, alar maynar ay saçlarım amandır. Ölürəm, ölürəm, mənəy. Buyur Zeyhan Hanım. Mən bircəm bir pauza verəcəm. Ay Kərim müəllim, yaşımıza baxıb deyirlər, oxuyurlar bunu, deyir. Bir dəqiqə xahiş edirəm, deyir. Nemətsə də gözəl şeir, şair olan qəm də yeyir. Ömür keçir ibadətlə, uğurlu bir saadətlə, görən mənə nədir, deyir. Ay Kərim müəllim, saçlarımıza düşən bu dəm. Şair, nə tez qocalır. Şair. Nə tez qocaldıq biz, ay Kərim müəllim. Nə tez qocaldıq biz. Yox, Zeyrəf müəllim. De gəlsin, ay Nigar xanım, de. Dilinə quruba. Qocalıq deyildir saçın ağlığı, uca dağlar başı qarsız olmasın. Allah sizləri var eləsin. İşq olsun sizlərə. Deyir, ay Nizami, ömür keçdi nə isə. Ay Nizami, ömür keçdi nə isə. Ah canım, əl əsmay nə isə. Keyfimi, halımı soruşan kəsə deyir cümləni düz qurub qoşa bilmirəm. Allah qocalıq nemətdir, hamıya qismət eləsin. Heç kimi cavan həyatını dəyişməsin. Qocalığın özünün bir nemətdir, bir saflıqdır. Qocalıq özü bir qiymətdir. Amma heç kimi Allah o baş əsib şeyin günə salmasın. Allah səndən Nigar xanım, bu elə, bu obya çox görməsin. Var olun, sağ olun. Bir daha sizin hamınıza kollektivə siz qarşı minnətdarlığımız bildirir. Eliniz obanız var olsun. Deyirəm aşiqəm bir də mən. Ay nofər sən şayət eylə, qoy oxuyum bir də mən. Deyirəm ömür gedər, gün gedər, ay tacəndir. Valla, ay gözəl qardaşım, zaman onlara bir də mən.
bu günleri güzel bir gün için taşır. Ay, ben aşkım.